Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Bugünkü videomda sizlər üçün hazırlanması çox asan və tez başa gələn, dadından isə doymayacağınız çox ləzzətli, möhtəşəm bir şirniyyat hazırlayacağım. Əvvəlcə xəmiri hazırlayırıq. Bunun üçün 4 ədəd et temperaturunda olan yumurtanın üzərinə 1 stəkan, yəni 180 qram şəkər tozu əlavə edib, bunları mikserlə tam ağırana qədər qarışdırırıq. Onu da deyim ki, şirniyyatımız Türk mətbəxinə aiddir və ağlayan pasta adlanır. Yumurtanı şəkər tozu ilə birlikdə tam ağarana qədər qarışdırdıqdan sonra ev temperaturunda olan 4 xörək qaşığı süd, 3 xörək qaşığı kakao, 1 paket şəkərli vanil və 1 paketdə, yəni 10 qramda qabartma tozu əlavə edirik üzərinə. Və hər zaman videolarımda istifadə etdiyim 200 ml stəkan ölçüsü ilə 1 stəkanda un əlavə edirik. 1 stəkan un da 130 qram eləyir və bunları mikserin aşağı sürəti ilə qarışdırırıq. Xəmrimiz qatı olmayan, duru bir xəmir olur. Mən bu xəmiri, deməli, 27 sm olan şüşə listin içərisində hazırlayıram, yəni borcamda hazırlayacağım. Və baxın, burada xəmrin yenə də duruluğunu sizlərə göstərirəm. Ümumiyyətlə, nəmli kekslərdə, nəmli pastalarda, yəni tortlarda xəmirlər hər zaman bu cür duru olmalıdır, qatı olmurlar. Yəni, çox qatı xəmir olmurlar. Qeyd etdiyim kimi, 27 sm olan bu şüşə listi borcamı mən yağlayıram bitki yağı ilə. Kənarların alt hissəsinin hamısını yaxşıca yağladıqdan sonra xəmrimi içərisinə əlavə edirəm və bişərkən bir tərəfi yastı, bir tərəfi hündür olmasın deyə 3-4 dəfə qabı masanın üzərinə çırpıram və öncədən isidilmiş sobamın içərisində yerləşdirirəm. Sobamı da qeyd etdiyim kimi öncədən yandırmışam. Mən konveksiya rejimində 170 dərəcədə bişirdim. 40-45 dəqiqə müddətində bişib hazır olur. Bişib hazır olmasını bu cür bilə bilərsiniz. Çöp vasitəsilə içərisinə salıb yoxlayın. Əgər quru çıxırsa çöp içərisindən, onda demək bişib hazır olub. Adi konveksiyası sobalarda isə 180 dərəcədə bişirə bilərsiniz. Bişib sobadan çıxdıqdan sonra isti-isti olarkən üzərinə 300 ml, yəni 1 stəkan yarım ev temperaturunda olan südü əlavə edirik. Qeyd etdiyim kimi, keks qaynar halda olmalıdır. Sobadan çıxır, ilk istiliyi çıxan kimi stəkan yarım ev temperaturunda olan südü üzərinə əlavə edirik. Südü də gördüyünüz kimi öz canına tez hopur, yəni öz canına çəkir südü və onu qoyuruq bir kənarda qalsın, tam soysun. Keks tam soymalıdır və bu müddətdə də biz krem hazırlayırıq. Bir paket krem şanti götürürük, burada da sizlərə göstərdim qutusunu və qutunun içərisində 2 ədəd belə salafanda krem şantilər olur. Ümumilikdə bunların 2 salafanın birlikdə çəkisi 150 qram olur. Və bunları mən soyuducudan götürdüm. Mütləq soyuq halda olmalıdır. Həm krem şanti özü də soyuq olmalıdır. Süd də soyuq olmalıdır. Soyuducudan götürdüyüm krem şantinin içərisində 150 qram krem şantiyə 300 ml, yəni stəkan yarım soyuq soyuducudan çıxmış süd əlavə edirik və mikserlə bunları tam qatlaşana qədər qarışdırırıq. İlk qarışdırdıqda görürsünüz ki, duru olur. Qarışdıra-qarışdıra artıq qatlaşır. Keksimiz tam soyduqdan sonra artıq biz krem şantini onun üzərinə çəkirik. Qətiyyən qaynar halda çəkmək olmaz, çünki kremi əridər. Üzərinə südə əlavə etdikdən sonra qoyuruq bir kənarda qalsın, tam soysun, həm südü canına çəkir, həm də ki tam soyur. Tam soyduqdan sonra krem şantini də üzərinə çəkirik və bunu da qoyuruq bir kənarda qalsın. Soyducuya qoysanız daha da yaxşı olar. Mən soyducuda gözlətdim və indi isə keçirəm mən üzəri üçün qlazur hazırlamağa. Qlazur üçün də 300 ml, yəni 200 ml stəkan ölçüsü ilə 1 stəkan yarım süd götürürük. Üzərinə 100 qram, yəni yarım stəkan şəkər tozu, 2 xorək qaşığı kakao, 1 xorək qaşığı un əlavə edirik və əlimizi dayandırmadan ocağın orta ateşində tam qatlaşana qədər bunu qarışdırırıq. Artıq qaynamağa düşməyə yaxın, zövqə görə istəsəniz, içərisində şokolad da əlavə edə bilərsiniz. Məndə damla şokolad var idi, 2 xorək qaşığı damla şokoladdan əlavə etdim. Sizlər, məsələn, adi pletka şokolad, yarım ədəd pletka şokolad da əlavə edə bilərsiniz içərisində, artıq bu qalıb sizlərin istəyinə.
Və gördüyünüz kimi artıq qaynamağa düşdü. Amma mütləq çalışın qaynamağa düşənə qədər əlinizi dayandırmadan qatışdırın. Çünki tərkibində un olduğuna görə düyün halına gəlməsin, yəni düyünlənməsin unun içərisində. Mütləq qarışdıra-qarışdıra bişirin. Qlazur qaynamağa düşdükdən sonra bir dəqiqədə az atəşdə qaynadırsınız və ocağın altını söndürürsünüz. Ocağın altını söndürəndən sonra da 10 qram, yəni bir dilim içərisində kəriyağı əlavə edirəm və qarışdırıram. Və bu qlazurun tam soyumasını gözləyirəm. Yağı da ona görə içərisinə əlavə edirəm ki, üzəri biraz parıltılı olsun. Qlazur tam soyduqdan sonra onu da əlavə edirik kremin üzərindən və hər tərəfinə eyni bərabərdə olmaqla səliqəli şəkildə yayırıq. Mən bunu axşam bişirdiyimə görə, ona görə səhərə kimi soyducuda saxladım. Amma sizlər gündüz vaxtı bişirsəniz, onda ən azı heç olmasa 2 saat soyducuda saxlayın. 2 saatdan sonra götürüb dilimləyib, üzərinə zövqə görə qoz ləpəsi, kakos, şokolad qırıntıları nə istəsəniz əlavə edə bilərsiniz. Mən bu dəfə qoz ləpəsindən istifadə etdim. Qoz ləpəsini sürtkəcin ən kiçik gözündən keçirtdim və əlavə etdim üzərinə. Yenə də qeyd edirəm, mən gecə hazırladığıma görə səhərə kimi soyducuda gözlətdim. Səhəri gün isə gördüyünüz kimi belə kəsdim. Üzərinə də qoz ləpəsi səpirəm və artıq ağlayan pastamız, ağlayan tortumuz hazırdır. Sonda bir daha qeyd etmək istəyirəm. Mütləq bunu bişirərkən ən əsas iki məqama fikir verin. Demək, keks pişdikdən sonra üzərinə ki, südə əlavə edirik. Yəni, isti halda olarkən keks isti olmalıdır, qaynar olmalıdır. Süd isə, yəni üzərinə əlavə etdiyiniz, o nəmləndirdiyiniz süd isə ev temperaturunda olmalıdır. Südə əlavə etdikdən sonra keks südü tez canına çəkir və bunu qoyuruq tam soysun. Tam soyduqdan sonra biz üzərinə kremi çəkirik. İsti halda olarkən kremi üzərinə çəksək, kremi əridəcək. Qlazuru da kremin üzərinə əlavə edərkən tam soyuq halda əlavə etmək lazımdır. Gördüyünüz kimi çox yumuşaq, ağızda əriyən, inanın ki, dadından doymaq olmur, sanki dondurma yiyirsən. Həqiqətən də çox ləzzətlidir, eyni zamanda da qətiyyən ağırlıq vermir, çox yüngüldür, möhtəşəm bir reseptdir. Mütləq hazırlayın, yəni bunu bəyənməyən qalmayacaq. Tortun biskviti südü o qədər öz canına gözəl çəkib ki, çox qəşəng nəmlənib. Eyni zamanda da bu krem şanti ilə şokoladlı qlazurla birlikdə dadları möhtəşəmdir də. Yəni, bir-birinə qarışıb super bir dadı var. Hazırlayan hər kəsə nuş olsun, göz haqqınızı halal edin. Rəylərdə hər zaman pozitiv, enerji dolu, xoş sözlər yazan hər kəsə, hər bir izləyicimə də buradan öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi unutmayın. Əgər bəyənirsinizsə, yaxınlarınızla da paylaşın. Yeni videolarda görüşmək ümidi ilə sağ olun, salamat qalın.